Bizi buraya göndərəndə dedilər ki, xüsusi hərbi əməliyyat tezliklə başa çatacaq. Amma müharibə tezliklə başa çatana bənzəmir. Ukraynanın Mariupol şəhərində Rusiya silahlı qüvvələrinin iki mənsubu orta məktəblərdən birinin dəhlizində video çəkərək ailə üzvlərinə yollayıblar. Turkistanaz Milli Azadlıq İstinaadən bildirir ki, videoda əsgərlər Ukraynadakı döyüşlərin ağırlığından Vəziyyətlərinin çox pis, qorxulu və məşəqqətli olmasından şikayətləniblər. Bizi qırırlar, axırımıza çıxırlar. Batalyondan cəmi 20 nəfər qalıb. Dəhşətdir. Hər yerdə atırlar, vururlar. Bizi harada ən ağrı yer varsa, ora yollayırlar. Vəziyyət pisdir, çox pisdir, əskərlərdən biri deyib. O biri isə elə demə söyləyərək yoldaşına xəbərdarlıq edib.